Elmi Tədqiqat Kardiyologiya İnstitutunun təşkilatçılığı və təşəbbüsü ilə Şəkər ərazisində şəhid ailələrinin üzvləri və vətən müharibəsi qaziləri üçün tibbi aksiya keçirilib. Aksiya zamanı Şəki, Oğuz, Qax rayonlarında yaşayan və qeyd edilən həssas kateqoriyalardan olan vətəndaşlar kardioloji, endokrinoloji və nevroloji müayinələrdən keçib. Həmçinin institut heyəti tərəfindən Şəki və ətraf rayonlardan gələn kardioloqlar, terapevtlər, reanimatoloqlar, təcili tibbi yardım həkimləri üçün elmi praktik seminar da keçirilib. Bu günlərim Tibbi Sığorta Agentliyinin təbibin Şəki rayon mərkəzi xəstəxanasında kardioloji institutunun əməkdaşları humanitar aksiya keçirir. Bu aksiyada hal-hazırda 100-dən çox şəhid və qazi ailələrinin nümayəndələri tibbi müayinədən keçmişdir. Kardioloji institutundan buraya portativ aparatlar, müayinə aparatları eyni zamanda gətirmişik və aparıcı mütəxəssislər tərəfindən burada bu həssas kateqoriyadan olan insanlar tam maşdabda, tam miqyaslı kardioloji müayinədən keçir. Eyni zamanda daha detallı müayinələr üçün dar ixtisaslı müəssisələrə və eyni zamanda bizim elmi tədqiqat kardioloji institutuna da yönəldilməsi məsləhət görülür. Qeyd etmək istəyirəm ki, bu aksiyaları biz il boyu davam edirik və bundan sonra davam etmək fikrimiz var. Müharibədə yaralandığım yer deyək ki, hardasa mən ayağımdan yaralanmışam və bu günləri mən nevroloqdan yəni müayinə götürdüm və ürəkdən də müayinə götürdüm. Çox sağ olsunlar, təşəkkür edirik ki, diqqətlə, yəni diqqət göstərirlər.